Mən istəyirəm buludlar ağlasın, uşaqlar ağlamasın. Analı ya anasız. Mən istəyirəm güllər açılsın, güllələr açılmasın. Amanlı ya amansız. Mən istəyirəm qapılar qapansın, soyuq olanda hava. Gözlər qapanmasın, sözlər qapanmasın. Mən istəyirəm yanğınlar sönsün, ümidlər sönməsin. Meyvələr dəysin öz fəslində, ürəklərə söz dəyməsin. Bəhərdən əyilsin budaqlar, insanın başı əyilməsin. Güçsüzlükdən və xəcalətdən. Axsın bulaqlar gözyaşı kimi torpağın üzərində. Gözyaşı bulaq kimi axmasın dünyanın heç yerində. Hər şey insana baxsın, insan ələ baxmasın. Gecələr ulduzlar oyaq olsun, insanlar yatıb dincəlsin. Qüvvət toplasın səhərin xeyirli işlərinə. Açsın gözlərini gələcəyin ümidli səhərinə. Mən istəyirəm sevinç, səadət bol olsun. Ürəkdən ürəyə, ölkədən ölkəyə açıq yol olsun. Səssizlik. Çox sağ ol, Xəzər. Sağ ol. Təşəkkürümüzü bildiririk sənə. Minnətdarıq. Çox sağ ol ki, gəldin.